Bu görüntülər demokratiyadan və insan hüquqlarından dəmvuran Almaniyada qeydə alınıb və demək olar ki, hər həftə bu kimi hallar təkrarlanır. Bu isə vəziyyətin heç də ürəyə çaqan olmadığının göstəricisidir. Əlbəttə də bu Alman polisinin ilk və sonuncu belə xoşa gəlməz davranışı deyil. Almanya da zorakılıq, insan hüquqlarının kobud şəkildə pozulması ilə bağlı onlarla faktı diqqətə çatdırmaq olar. Müxtəlif vaxtlarda Berlində və digər şəhərlərdə təşkil olunmuş mitinqlər zamanı polisin ən ağır cəza metodlarına əl ataraq aksiya iştirakçılarını dağıtması barədə görüntülər sosial şəbəkələrdə kifayət qədərdir. Əgər Almaniya bu gün demokratik ölkədirsə və başqa bir ölkələrdə demokratiya axtarırsa, onda niyə görə birinci növbədə özündən başlamır? Niyə görə özündə bu isə rahatlara aparmır. Və ilk növbədə mən düşünürəm ki, Alman cəmiyyəti düşünməlidir ki, ilk növbədə bu ölkənin imicinə mənfi təsir göstərir. Əgər Almaniya özünü demokratik ölkə sayırsa və bütövlükdə inkişaf etmiş ölkə sayırsa, ilk növbədə öz ölkəsində həyata keçirilən deməli məsələləri, islahatları önə çəkməlidir. Demokratik ölkə obrazı o demək deyil ki, sən öz ölkəndə hər hansı bir zorakılıqlar həyata keçirdəsən, hər hansı bir mitinq iştirakçılarına qarşı zorakılıq tədbirləri həyata keçirdəsən və ya xudda hər hansı bir yol verilməz insani insanlara qarşı yol verilməz hallardan istifadə edəsən, hüququ hüquq qaydalarını pozasan. Yəni dövlətin özü bütövlükdə əgər demokratik sayılırsa, o təbii ki, qanunlara da riayət etməlidir və həmin küçə yürüşlərinə, həmin mitinqləri keçirildən keçirdən insanların da hüquqları vardır. Məs bu baxımdan da mən düşünürəm ki, Almaniyada bu gün ə bir bu məsələlərdə bəhran var. Baxmayaraq ki, Almaniya özü digər ölkələrdə Demokratiya axtarışındadır. Bax, mərak ki, digər ölkələri, o cümlədən də Azərbaycana qarşı hər zaman ikili standartlardan çıxış edir. Dinc aksiyaların dağıdılmasında göy yaşardıcı qazdan, atlar və itlərdən istifadə edən, hətta dəyənəkləri işə salan Alman polisi nədənisə ölkəsindəki sistemli korrupsiyanı görməzdən gəlir. Eləcə də Almaniyada biz vaxtaşırı şəkildə eşidirik ki, korrupsiya halları var və bu korrupsiya halları bir çox hallarda, hətta dövlət səviyyəsində əyata keçirilir. Hansısa buna qarşı etirazlar olan zaman etirazlar yerindəcə antikonstitusyon formada boğulur. Yenə də bu korrupsiya hallarının baş verməsi özü bütövlükdə Almaniya kimi bir nəhəng ölkənin imicinə mənfi təsir göstərir. Amma biz nəyin şahidi oluruq? Biz onun şahidi oluruq ki, bu ölkədə Sosial şəbəkələr məhdudlaşdırılarsa, bu ölkədə internet bir çox hallarda məhdudlaşdırılarsa, necə ola bilər ki, başqa ölkələrdən gələnlərə şərait yaradılır ki, onlar hər hansı bir geniş meydan verilir ki, onlar deməli söyüş kampaniyasından istifadə etsinlər və yaxud da bir alət kimi bunlardan hər hansı bir ölkəyə qarşı istifadə etsinlər. Bunlar yol verilməz bir hallardır və Almaniya kimi bir ölkəyə ə nüfuz gətirən bir məsələlər deyil, əksinə utanç verən bir məsələlərdir. Görünür pandemiyası nağından üzü ağ çıxa bilməyən Almaniya başqa ölkələri ləkələməklə üzləşdiyi dərin siyasi böhran və ciddi maliyyə itkilərindən diqqəti yayındırmağa çalışır.